Şehitten mektup var, böyle yazılıb. Cennettir anamın ayağının altı. Ağlama olmasın ne derdin, gəmin. Sen beni göylerden aşaqdarırsan, ayağımın altına gelmişem senin. Bir de ki anacan bir isteğim var. Bilirəm benim için bunu edersen, atam dizlerimin üstünde yatsın, onun da qoxsun isteyeyim ben. Çok sakit idi, çok səmimi idi. Ama özü de vətənpərvər uşaq idi çok. Uşaqlığında özü sevdi getdi, hep bitsiyə qəbul oldu, öz istəyinə. Bizə razılaşdı, getdi, qəbul oldu, oxudu. Ali hərbi məktəbini qutardı. Sonra işlədi, tərtərdə. Artı bədədə, belə qaldı, bir yerdə işlədi. Mesela siz deyirdiniz ki, onu özü koruyor, necə, o size hansı reaksiyayı verirdi, yani ne deyirdi? Bir de vətən... Deyirdim, soruşurdum, deyirdim. Məsləhət verirdim, dedim, özümlə müqayət olur, dedim, ama qorxma, heç nə olmaz. Olur, inşallah her şey. Nə belə cavablar da verirdi. Vətən bərbər idi, vətənin sevirdi. Sonuncu dəfə 18-ci danışdınız. 18-ci danışdınız.
Sonra zeng çakmadı. Evet, zeng çakmadı. Ailede ne çalışıyorlar? Ne çalışıyorlar? Çok bunda dastanlar danışabilirim. Ana çok güzel insanıydı. Ana güzel aile başçısıydı. Əvəz olunmaz dostuydu. Ana çok güzel ataydı. Mən özümü anasız təsəvvür edirəm. Ana çok şərəfli zabit idi. Ana çok peşəkar zabit. Onun döyüş yolu əslində çox olub, o çox yerlərdə xidmət eləyib. Sonuncu dəfə Beyləqanda xidmət eləyib. İkinci Qarabağ müharibəsi başlayanda da şəhid olmamışdan 4 gün qabaq evə gəlmişdi. Mən ona sual verdim ki, nətər olacaqdı, qorxuram, çətindir, vəziyyət çətindir, səndən yana qorxuram. Dedi, Allah qoruyacaq, narahat olun. Heç kefi yox idi. Sual verəndə deyirdi ki, mən bütün silah yoldaşlarım gözümün qabağında şəhid olub. Mən kefim necə olsun? Vətəni çox sevirdi ana. Ana çox gözəl insan idi. Mən fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, mən anarla 12 il ömür yaşadım. Amma əsl ömür yaşadım. Anar mənim fəxarət hissimdir. Uşaqlıqdan necə mən atamla fəxr eləmişəm ki, mən şəhid Heydər Həmidovun qızıyam. Fəxarətimin üstünə növbəti bir fəxarət gəldi. Mən onlarla qorub görürəm. Nə yaxşı ki, mən onların yoldaşıyam. Bu qədər başqa soru istəyirsiniz. Siz ona demişsiniz ki, mən şəhid evladıyam. Bilirəm ki, atasız necə uşaqlar, qız uşaqlara böyüyüb, o cavabında... O cavabında mənə bir kəlmə... Başdan deyində. Mən onu yola salırdım, gedirdi, ayın 17-si idi. Dedim ki, sən bilirsən, mən atasız böyümüşəm, qızlarım atasız böyüməsin. O bir kəlmə cavab verdi ki, sən güclüsən, sən bacaracaqsın. O sözü dedi və getdi. Ondan sonra elə... 18-də gün orta saat 2-də danışdım. Axıncı danışığımız onda oldu. Amma onda heç kefi yox idi. Gördüm, heç kefi yoxdur. Sonra, ondan sonra danışığımız oldu. Və mən anarım yoxluğunu bilirdim. Yuxumda görmüşdüm. Amma qəbul edə bilmirdim və bir möcüzə gözləyirdim. Bir də mətbuatda da yazılır, elə bizim Holdingin mətbuatında da yazılıb. O döyüş, yəqin ki, sizə danışıblar, o döyüş anları özünü güllə saxlayıb. Oktyabrın biri, ikisi yaralanıb, fizioli diagnostikasında bir gün qalıb. Ondan sonra öz ərzəsi ilə oradan çıxıb ki, mən balalarım məni gözləyir, balalarım deyəndə əsgərlərimi nəzərdə tuturdu. Və ondan bizim heç birimizin xəbərimiz olmuyub. O, yəni, hətta mən belə bilmədim ki, o yaralanıb, valmaya düşmüşdü. Qayıdıb ora. Qayıdıb ora. Döyüş əsnasında da o qərargah rəisi idi. Döyüş əsnasında onu tabur komandiri qoydular. Bütün sursatın hamısını xərcləyib də yanıb orada. O döyüşə gələndə Hadrut Tux istiqamətində, Tux kəndində olub, ana şəhid olub. Bütün sursatın istifadə edib, sonuncu göyləsini özünü saxlayıb. Əslində, Anar, mən qardaşlarım mənə sual verdilər ki, bəlkə Anar əsir düşüb. Mən dedim, Anar heç vaxt əsir düşə bilməz. Anar özünü öldürər, Anar əsir düşməz. Çünki mən həmişə onun dəfələrlə bunu qeyd eləmişəm. Onun formasını yuanda cibindən güllə çıxırdı, bir dənə güllə hər zaman. Yəni, bu, mən adət halımı almışdım. Bilirdim ki, bu gülləni çıxartmaq lazımdır formanın cibindən. Həmişə də soruşurdum ki, Anar, bu nədir? Qoyma da cibilə bunu, deyirdi, o mən zabitin şərəfidir. Necə yazdan danışım ki, vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki, bir ananın gözü yaşlı.
bir şehit vermiş ananın yüreğin hiç ne unutmaz. Onları hiç kim unutmaz. Sigaret birbirinin ardına gönlen calanarmış. Atanın kalbi yanan ateşe parmak dayanarmış. Bu yanan kalbine bir söz ne de bir cümle soyutmaz. Onları hiç kim unutmaz. Onları hiç kim unutmaz. Bu derdi yazan sanmak mı olar? Otsuz bu kadar yanmak mı olar? Siz can verdiniz, bizler yaşaya. Hiç hakkınızı danmak mı olar? Bu derdi yazan sanmak mı olar? Otsuz bu kadar yanmak mı olar? Siz can verdiniz, bizler yaşaya. Hiç hakkınızı danmak mı olar? Siz can verdiniz, bizler yaşaya. Hiç hakkınızı danmak mı olar? Nece yardan danışım ki birinin gelmedi yarı. Bu büyük derdine dert ortağıdır indi mezarı. Ona dünyanı da versen yerin elbette ki tutmaz. Onları hiç kim unutmaz. Senden gözümde yaş saçımdan geceler zulmete döndü. Ne günüm cülüm gidenden ahı gittin ne demişti. Sana kimler ne demişti. Ben ki dönmedim sözüm. Sözümden bile bilmem bu ne işti.